Mesleğim bu yine de benim sizin Elnare ve nece vakti mene sual edirsizdir siz Elnare xanım nece arıqladınız? Tabii ki ben öz sağlam hayat tərzimi size anlatıram deyirəm ki ben bol su içirəm, çoxlu piyada gəzirəm, bol idmanla məşğul oluram. Bunu benim sayfamdan zaten görürsüz. Ama bir mesele var elbette ki ben onun üzerinden keçməyə bilmərəm. Keçməliyəm mütləq, çünkü siz onu bilməlisiniz ki esas mesele bak bu Meri çayının məsələsidir. Nəyə görə? Çünki bir müddət mən Meri çayından istifadə edirdim. Yadınıza gəlirsə, yayda biz bir video çəkmişdik və mən sizə bol-bol anlatmışdım işləmə mexanizmini ki, Meri çayı necə işləyir və onun içərisindəki olan ingredientlər, əgər siz tam təfsilat ilə oxusaz, mənə haqq verəcəksiniz və görəcəksiniz, həqiqətən də insanın öz bədənində lokallaşmış piylərin parçalanması nəticəsində və idrar vasitəsilə bədəndən xaric olması nəticəsində insan çox normal və sağlam şəkildə bir aya 6-8 kilogram verirsiniz ki, bu sağlam nəticədir, arıqlamağa başlayır və özdə ki, bədənimizi stresə salmırıq. Ay, olarlar olmazlar yoxdur ki, bunu eləmək olmaz falan filan, nəyisə yemək olmaz, bu cür qadağalar yoxdur. Onsuz da yiyə bilmirsiniz, yəni ki, bu çay için çox yiyə bilmir. Yəni, mən özümdən götürürəm, bu necə baş verir. Məsələn, çox sevdiyim yeməklər belə, hətta mən, hər kəs bilir ki, mən şirniyyatsız qala bilmirəm. Çox sevdiyim şirniyyatı belə, mən bir qaşıq ağzıma qoyandan sonra elə bilirəm ki, bir dənə qoyun yemişəm. Yəni, elə bir təəssürat yaranır bir insanda. Çünki, əslində, həm iştahı kəsir bu çay və bizim öz piyimiz hesabına piylər parçalanır və qana keçir və qanda şəkəri miqdarı qalxdığına görə, inandırım sizə, yeməyin iyi gələndə, adamın ürəyi bulanır, yemək istəmirsən. Nəyə görə? Çünki özümüzün öz pi ehtiyatımız var axı. Elə onun hesabına da arıqlamağa başlayırıq. Bir şey deyim, mən arıqlamağımı hiss eləmədim, çünki tərəzidə mən onu görmürdüm. Amma mənim dərzilərim hiss elədi onu. Mən belimi ölçəndə, bütün mənim ölçülərimi götürəndə dərzilər mənə deyir ki, "Nari xanım, 6 sm yoxdur. 6 sm hardadır?" Yəni bildiyiniz pi və həcm, həcm getmişdi. Düzdür, çəkidən getməmişdi, amma həcm və pi getmişdi. Bilirsiniz də pi əzələdən yüngüldür. Ona görə də çəkidə o qədər də fərq eləmədi. Əl qərəz, uzun sözün qısası. Bu çayların bir çox patentləri meydana gəldi. Mən bunu reklam eləyəndən sonra inanılmaz sayda Instagramda səhifələri, inanılmaz sayda bunu Azərbaycana, Türkiyədən gətirənlər oldu. Amma mən yenə də orijinal gətirən səhifədən və orijinal belə deyək də, mənbədən alıram bu çayları. Diqqət edin, nəyə diqqət edin? Baxın, bax burada Avropa Birliyinə üzv nişanəsi var bu çayın üzərində və hologram var. Hologram var. Bunun birbaşa bunun orijinal olmağına birbaşa işarədir və barkodu var. Birbaşa işarədir orijinal olmağına. Və bir ancaq bu səhifədə, indi mən səhifənin adını qeyd eləyəcəm, görəcəksiniz orada. Ancaq bu səhifədə siz həm tam paket, bunun içində 60 ədəd qutudur, balaca paketlərdir, göstərəcəm indi sizə. Nəzərdə tutulub bir aydan ötürü, çünki çox kök insanlar səhər və axşam içməlidirlər bunu. Amma məsələn, mən çox kök olmadığım üçün mən onu 2 dəfə, gündə 2 dəfə yox, gündə 1 dəfə içmək mənə bəs eləyir. Və yarım qutu var, kim ki bütövünü ala bilmir. İndi almaq istəmir, ya ümumiyyətlə ala bilmir, ola bilər də belə şey də ola bilər, yəni yarım qutu ala bilərsiniz. Baxın, bu da eyni şəkildə qalaqramı üzərində, Avropa Birliyinin nişanəsi üzərində və barkodu da üzərində. Digər səhifələrdə və digər Meri və Diox çaylarında siz bu, mən göstərdiyim 3 işarəni görməyəcəksiniz. Və görməyəcəksinizsə, onu qətiyyən almayın, çünki onlar böyük fəsadlara yol aça bilərlər orqanizminizdə. Amma bunlar orijinallardır və bunlar laboratoriyadan, sınaqlardan keçmiş çaylardır. Baxın, bax, belə balaca paketlərdir. Dediyim kimi, gün ərzində bunun hətta bir paketi mənə bəs eləyir. Yəqin ki, mən çəkidə olan xanımlara da, bəylərə də bu bəs eləyə bilər. Amma çox kilolu xanımlar və bəylər günə 2 paket istifadə edə bilərlər. İnanılmaz şəkildə su istəyəcəksiniz. Bol miqdarda su içməlisiniz bu çayı içəndən sonra. Onsuz da istəyəcəksiniz, yəni ürəyiniz istəyəcək. Bu sizə su içirdəcək və məhz həmən elə o su içmək prosesi də elə sizin arıqlamağınıza yol açan ən böyük və vacib səbəblərdən biridir. Bu da sağlam yolla arıqlamağın səbəbidir əslində. Heç bir diyetə ehtiyac yoxdur, heç bir orqanizmimizə, heç bir stresə salmağa ehtiyac yoxdur. Ürəyimiz istəyəni yeyirik, amma sadəcə çox yiyə bilmirik. Yəni, bu çay qoymur biz onu çox yeməyə və normadan artıq yemirik. Bu da bəs eləyir ki, biz heç olmasa ən azı kökəlməyək.
arıqlamaq o yana dursun. Heç olmasa kökəlməyə bilərikmi? O özü artıq böyük necə deyərlər, özü böyük qənaətdir. Bax belə. Sizi sevirəm. Bilirsiniz ki, mən sizə heç vaxt dünyanın heç bir naz nemətinə mən sizin etibarınızı dəyişmərəm. Odur ki, mənim məsələrim, məni izləyənlər bilir ki, mən sağlam bilmədiyim, faydalı bilmədiyim heç bir şey tövsiyə etmərəm, qətiyyən tövsiyə etmərəm. Və bütün yaxın ətrafıma, rəfiqələrimə də tövsiyə etmişəm, özüm də istifadə edirəm və hələ ki, hamı mənim tövsiyə gördüklərim, hələ ki, hamı bunun xeyrini görüb. Ona görə də sizə də məsləhət görürəm. Bax belə.